Biləsuvarın sabiq icra başçısı Mahir Quliyevlə bağlı hökmdən verilmiş apellyasiya şikayəti üzrə məhkəmə baxışı başa çatıb. Məlumata görə Şirvan apellyasiya məhkəməsində baxılan iş üzrə qərar elan olunub. Hakim Rafiq Cəfərovun sədrliyi elədiyi məhkəmə heyəti Mahir Quliyevin vəkili tərəfindən verilmiş şikayəti təmin eləməyib. Xatırladaq ki, Biləsuvar rayon icra hakimiyyətinin sabiq başçısı Mahir Quliyev Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən keçirilən əməliyyatdan həbs olunub. O, Cinayət Məcəlləsinin 179-cu mənimsəmə və israf etmə, 308.1-ci vəzifə səlahiyyətlərindən sui-istifadə eləmə, 311.3.2-ci təkrar rüşvət alma və 313-cü vəzifə saxtakarlığı maddələri ilə təqsirli bilinərək Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 11 il azadlıqdan məhrum edilib. Hökmə əsasən Mahir Quliyevin Bakıda fərqli ünvanlarda yerləşən 2 mənzili və 1 avtomobili dövlət nəfinə müsadirə olunub.